Dəyərli Kanal 13 izləyiciləri, hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Milli Azadlıq Hərəkatının rəhbərlərindən olan, həmçinin keçmiş siyasi məhbus Nemət Pənahlıdır. Biz onunla 1990-cı ilin 20 yanvar hadisələrindən, o dövrdə Rus qoşunlarının dinc Azərbaycan vətəndaşlarını qətliam etməsindən və həmçinin Azərbaycana hazırda olan Rusiya təhlükəsindən danışacaq. Xoş gəlmişsiniz Nemət bəy. Sağ olun, təşəkkür edirəm. Əvvəlcə soruşaq ki, həmin dövrləri necə xatırlayırsınız? Həmin dövrü, yəni 27 il keçirdi yanvar hadisələrindən. Bilirsən, mən bunu dəfələrlə demişəm. Azərbaycan xalqı müstəqilliyini itirdiyi gündən milli azadlıq mübarizəsi aparıbdır. Ancaq bu mübarizə zamanında tarixi şəxsiyyətlər olubdur, müəyyən ziyalı qruplar olubdur. Ən yüksəyi, deyək ki, məsələn, əsrin əvvəllərində Milli Demokratik Respublikasının qurulması ilə bağlı, yəni Müsavat Partiyasının rəhbərliyi altında olubdur, partiyalar olubdur. Ancaq Azərbaycanda 88-ci ildə başlayan milli azadlıq hərəkatı qədər kütləvi Azərbaycan tarixində elə bir hadisə olmayıb. Yəni, bütün bir millət, millət olaraq, yəni belə deyək o, bizim loru dildə desək, məmə yeyəndən pəpə yeyənin milli azadlıq hərəkatında birləşdi. Yəni, bu meydan hadisəsindən başladı. Yəni, meydan hadisəsində ki, biz milli azadlıq, Leylin meydanının adını dəyişdiyi azadlıq meydanı qoyduq və bir mənalı şəkildə 21-dən 22-sinə keçən gecə mən bəyan etdim ki, bugündən bizim yolumuz milli azadlıqdır. Yəni, bizim bugündən bu meydan adı azadlıq meydanıdır və bizim apardığımız mübarizə də milli azadlıq mübarizəsidir. Təbii ki, bunun birinci mərhələsində tutaq ki, Sovet İmperiyası ilk dəfə SSR miqyasında yalnız Azərbaycanda fövqəladə vəziyyət elan edilib. Yəni, milli hərəkəti boğmaqdan ötürü. Meydan hadisələrində 4-dən 5-inə keçən gecə meydan dağıdıldı, biz həbs edildik. Yəni, 6-7-də istintaq getdi. İstintaqdan çıxandan sonra yenidən biz xalq cəbhəsi yaradıldı. Xalq cəbhəsi növbəti mərhələ. Yəni, bilsən, adətən bütün tarix təhrif edilir. Yəni, tutaq ki, meydan hadisəsindən danışanda deyilir xalq cəbhəsi. Halbuki xalq cəbhəsi meydan hadisəsindən bir il sonra yaranıb. Yəni, bir il öncə olan prosesi bir il sonra yaranan təşkilat necə idarə edə bilər? Yəni, sözümün canına milli azadlıq hərəkatı bəyan edilib meydanda 88-ci ildə. Hə, ondan növbəti mərhələ, tutaq ki, biz 6-7 ay biz istintaqda olduq, sonra bizə artıq iş verə bilmədilər, zavodlar tətillərə elədilər, bizi buraxıldıq. Yəni, məcburən buraxıldıq və növbəti mərhələdə xalq cəbhəsi quruldu. Xalq cəbhəsi qurulandan sonra növbəti dalğa başladı. Artıq biz gəldik 20 yanvara çıxdıq. Yəni, 88-ci ildəki dediyim o sözün canı varsa, 88-ci ildə elə bir ki, Sovet İmperiyası bir növü dubinka ilə bunu dəyənə ilə boğmaq şeyinə cəhd elədi. Yəni, bunu bəlkə bu cür qorxutmaqla. Ancaq 20 yanvarda, artıq 20 yanvarda sərhədlərin dağıdılması, axı Sovet mifi, yəni dünya tarixində bəlkə Sovet imperiyası qədər mifləşmiş, yəni quduz bir imperiya olmayıb. Yəni millətlər, ölkələr Amerika kimi super güc SSRİ ilə ehtiyatla rəftar edirdi. Bütün Avropa ölkələri, bütün kapitalist dünyası SSRİ ilə ehtiyatla rəftar edirdi. Yəni bu Sovet mifi dağıldı. Yəni xüsusilə də 31 dekabrdakı sərhəd hadisələrində sərhəd hadisələri ki, dağıldı Cənub Azərbaycandan, Şimal Azərbaycan arasında qurulan sərhəd dirəkləri götürdü. Yəni, bütünlükdə artıq Sovet mifi çöhməkdə idi. Mən onu dəfələrlə demişəm, həmişə sual veriblər ki, mənim başqalarından fərqim. Yəni, mən milləti, məsələn, o vaxta qədər millətə aşılamışdılar ki, qul psixologiyasını aşılamışdılar ki, yəni bizim taleyimiz ancaq böyük dövlətlər həll eləyə bilər, o cümlədən Sovet imperiyası da, yəni Sovet imperiyası nə istəsə o cür yanaşa bilər, başa düşürsən. Yəni millətdə özünə inam hissi öldürülmüşdü, imperiya allahlaşdırılmışdı, mif qoyulmuşdu. Yəni heç kəs təsəvvürünə gətirə bilmirdi ki, Sovetin Rusun adını çəkmək olar, Rusa qarşı mübarizə aparmaq olar. Yəni meydan vaxtı biz millətdə o inamı yaratdıq. Yəni, Sovet imperiyasına qarşı mübarizə aparmağın mümkünlüyünü inandırdıq və meydanda millət artıq milli azadlıq hərəkatına demək olar ki, qoşuldu. Sərhəd hadisələrində artıq Sovet mifi tamamilə darmadağın dağıldı. Yəni, Sovetin sərhəddindən artıq quş quşluğu ilə uça bilmirdi. Adətən, məsələn, mən əslən bir tərəfim Qərbi Azərbaycanlandı, bir tərəfim Naxçıvanda, Naxçıvanda doğru böyümüşəm. Yəni, biz Naxçıvana gedib gəldik o vaxt qatarla. İnanırsınız ki, insanlar qatarda gedəndə sərhəddə bu tərəf baxmaqdan qorxurdular. Yəni, Sovetin vahiməsi o qədər dəhşətli idi. Artıq sərhəd hadisələri demək olar ki, bütün Sovet mifini darmadağın elədi.
Yəni, millətdə özünə inam hissi, övünə güvən hissini ən yüksək zirviyə qaldırdı. Yəni, artıq o mərhələdə bizə də məlum idi ki, Sovet İmperiyası bəzən bilsən, bu insanlar bu qırğın olardımı, bu qırğından qaşmaq olardımı, nəyinə bilərdi? Bu qaşmaq olardı, təbii ki, olardı. Necə olardı? Hansı şərtlə? Bu şərtlə ki, biz əbədi Sovet İmperiyasının nökəri olacağımıza təminat verməli idik. Nə tərk ki, 70-ci, 80-ci illərdə Azərbaycanda fövqəladə vəziyyət yaradırdılar. Azərbaycan xalqı qul kölə olaraq sən ona xidmət eləyəndən sonra sən niyə qırırdı ki? Ancaq yəni yeganə qaçmağın yolu o idi ki, biz milli azadlıqdan imtina etməli idik. Müstəqillik ideyasını dilimizə gətirməməli idik. Sovet imperiyasına qarşı mübarizə aparmamalı idik və qul və kölə olaraq Sovet imperiyasına nökər olacağımızın təminatını versəydik, təbii ki, Bakıda nə fövqəladə vəziyyət ola bilməzdi, nə qırğın ola bilməzdi bircə şərtlə. Başqa variyyətdə milli azadlıq uğrunda bir dənə bəşər tarixində mənə nümunə göstərin ki, milli azadlığında mübarizə aparıb, bu qansız qadasız keçirib. Məsələn, tarixdə, bəşər tarixində ən böyük nümunə göstəriblər ki, Qandi hərəkatı. Orada da düzdür, silahlı ingilislərə qarşı mübarizə aparılmayıb Hindistanda. Ancaq 10 minlərlə insan ölüb. Sadəcə olaraq ingilislər silahlı müqavimət göstərilməyib. Orada da qırğın kütləvi qırğınlar gedib, sadəcə hintlilər əlinə silahı alıb ingilis qoşununa qarşı vırışmayıblar. Silahsız müqavimət göstəriblər, ancaq kütləvi şəkildə qırğın olubdur. Təsəvvür edin ki, məsələn, Sovet imperiyası bəzi indi o yenə deyirəm, məhz milli satqınlar, yəni bu təsadüfi deyil, məhz milli satqınlar çalışırlar xalqa bu neçə illərdə aparılan mübarizəni ki, yəni bizim apardığım, Azərbaycan xalqının apardığı milli azadlıq mübarizəsini silməkdən ötürü, onu küçümsəməkdən ötürü, onu heçə yendirməkdən ötürü müəyyən cəfəng ideyalar ortalığa atırlar ki, güya SSR-i özbəklər də, qırğızlar da mübarizə apardı ki, onlar müstəqil oldu. Mən bu fikrə yeri gəlmişdən deyirəm. Yəni, Osmanlı imperiyası 650 ilə yaxın dünya hökm edib, üç qitiyə hökm edib. Yəni, heç bir, tutaq ki, bugünkü ərəb ölkələrinin hamısı istisnasız Osmanlının əyalətləri idi. Yəni, Avropanın yarısı Osmanlı müstəmləkəsi altında idi. Ancaq bunların heç bir Osmanlıya qarşı savaşası aparmayıbdı. Antanta dövlətləri Osmanlıya qarşı müharibə aparıblar. Osmanlı dövləti dağılandan sonra avtomatik olaraq onun müstəmləkəsində olan bütün xalqlar da azad olub. Yəni, biri var ki, deyərsən ki, bəli, Özbəkistan mübarizə aparmayıb. Ancaq Özbəkistanın müstəqilliyi Azərbaycana borcludur, Pirbaltikaya borcludur, Ukraynaya borcludur, Gürcüstana borcludur. SSR-nin tərkibində olan xalqların içərisində, bəli, milli azadlıq uğrunda mübarizə aparan xalqlar oldu və köləliklə razılaşıb mübarizə aparmayan xalqlar oldu. Yəni, faktiki o SSR-nin dağılması nəticəsində o mübarizə aparmayan xalqlarda müstəqilliyə nail oldu. Ancaq onların müstəqilliyi bizə borcludur. Pirbaltikaya borcludur. Ukraynaya borcludur. Yəni sözüm nəcə? Biri var ki, bizim nəinki apardığımız mübarizə tək öz xalqımızın azadlığına nail olmadı. Eyni səviyyədə başqa xalqların azadlığına nail olduq. Biri var millətinin mübarizəsini gətirir, mən o fikrimi gətirirəm. Məsələn, deyilə, onsuz da SSR dağılacaqdı, onsuz da Sovet imperiyası öz-özünə dağılacaqdı. Bu cəfəngiyyətdir. Yəni, Sovet o cümlədən cəfəng ideya sürürlər ki, Amerika dağıtdı, Avropa dağıtdı SSR-ini. SSR-i yananan bir gündən, indi siz gəncsiniz, bunu o qədər bəlkə əhəmiyyətinə varmazsınız. Bunun ideologiyası nə idi ki? Dünya üzərində kapitalizm sistemi dağılmalıdır, bütün dünyada komünist sosializm sistemi qurulmalıdır. Yəni, bu yarandığı gündən qərbə qarşı konkret müharibə elan edilmişdi ideoloji cəhətdən. Qərb də, kapitalist ölkəsi də Varşava blokunu yaratmışdı ki, Sovet təhlükəsindən özünü qorusun. NATO yaradılmışdı ki, Sovet təhlükəsindən özünü qorusun. Yəni, Sovet imperiyası dünyanı işğala qalmışdı. O cümlədən Türkiyəni işğal etmək planı var idi, İranı işğal etmək planı var idi. Ancaq Sovet imperiyası, təsəvvür edin ki, dayan doldurumla girdi 2-ci dünya müharibəsinə, atom silahı ilə çıxdı. Yəni, 50 milyondan artıq insan qırıldı 2-ci dünya müharibəsində, ancaq Sovet oradan daha da qüdrətli çıxdı. Məhz Sovet imperiyasının dağılmasında ən əsas faktor oldu SSR-nin tərkibində gedən milli azadlıq mübarizəsi. Birinci, ən bunun möhtəşəm təsəvvür edin ki, məsələn, Qarbaçov taxçı Sovet imperiyasının sonuncu başçısı olubdur, dövlət başçısı olub. Ondan sonra taxçı Yelçin gəlibdir, Rusiyanın başına Putin gəlibdir və bunların hamısı müsahibələrinə diqqətlə baxın. İstər Qarbaçov, istər Yelçin, istər Putin, istər Mikhailov, istər İlyuxin, o Sovet ideoloji. Bunların hamısı istisnasız şəkildə mən müsahibələrinə qulaq asmışam. Onlar birmənalı şəkildə deyir ki, SSR-in dağılmasında bir nömrəli rol oynayıb Qarabağ.
hadisələri. Yəni Azərbaycanda gedən milli azadlıq hərəkatı. Ancaq bizim öz satqınlarımız isə çalışır ki, xalqa sübut eləsin ki, elə bu müstəqillik bizə pay verildi. Yəni bununla bizim şəhidlərin ruhunu təhqir eləyirlər, bununla illərlə meydanda aparılan millətin apardığı mübarizənin üstündən xətt çəkmək istəyirlər. Niyə? Səbəb sadədir. O zamanki səbəb sadədir. Aha. Niyə? Çünki bunlar milli azadlıq hərəkatına xəyanət etmiş adamlardır. Sovet imperiyası dağılan günə qədər Sovet imperiyasına nökərçilik etmiş adamlardır. Azərbaycanın müstəqilliyinə qənim olan adamlardır. Bunların nəyinki xidməti olmayıbdır? Xəyanəti olubdur. Əgər bunlar desələr ki, bu milli azadlıq uğrunda mübarizənin nəticəsində Azərbaycan müstəqil olub. Azərbaycan müstəqilliyini avtomatik olaraq və onda milli azadlıq uğrunda mübarizə aparan insanlar niyə bunları məhv eləyir? Yəni bunlar bütünlükdə milli azadlıq uğrunda mübarizə aparan insanlara amansız divan tutulur. Demək bu milli azadlıq uğrunda mübarizə aparılırsa, milli azadlığın nəticəsində müstəqillik nail olunubsa, demək milli azadlıq uğrunda mübarizə aparanların haqqıdır bu gün ölkəni yönətmək, dövləti yönətmək, bu ölkənin milli siyasi istiqamətinə yön vermək. Bunların heç birinin burada rolu olmayıb axı. Nəinki rol olmayıb? Əksinə 20 yanvarda məhz Rus ordusunu təsəvvür eləyin ki, məsələn şeydən əvvəl Azərbaycandan əvvəl Gürcüstanda qırğın oldu. 7-8 nəfər adam öldü orada. Ancaq bütün siyasi hakimiyyət istifa verdi. Parlamentdə istifa verdi, mərkəz komitədə istifa verdi, prokuraturda bütün demək olar ki, Gürcüstan hakimiyyəti istifa verdi. Ancaq Azərbaycan satqın rəhbərliyi, məsələn, bugünə qədər də mən dəfələrlə demişəm, bir daha vurğulayıram. Azərbaycan xalqı, nə ermənilər Azərbaycan xalqına qalib gəlməyib, nə Rus imperiyası. Erməni-Rus imperiyası Azərbaycanın satqın rəhbərliyinin nəticəsində Azərbaycan bu günə düşübdür. Yəni, erməni polisi gəlib bizim of tüfəngimizi yığmırdı ki. Təbii. Bizim öz siyasi hakimiyyət, məsələn, o zaman Azərbaycana rəhbərliyi eləyən başda Vəzirov, Ayaz Mütəllibov olmaqla, məhz həmin dövrün Azərbaycanın siyasi hakimiyyətinin xəyanəti nəticəsində xalqın əl qolunu bağladılar, erməni o tərəfdən silahlandırıldı, erməni daşnaqları silahlandırıldı, Azərbaycan xalqında of tüfəngi yığıldı. Of tüfəngi yığıldı ki, yəni düşmənin qarşısında tərk silah duruma saldılar. Və son ana qədər də mən heç vaxt unutmaram, təsəvvür edin ki, artıq yanvar hadisəsinə doğru gələndə artıq Azərbaycanda gedən milli azadlıq hərəkatı kulminasiya nöqtəsinə çatmışdı, zirviyə çatmışdı. Yeri gəlmişkən, həmin yanvar hadisələrində, həmin gecədə milli azadlıq hərəkatının liderləri haradaydılar? Heç biri görsənmir meydanda. Bu da həmin, təkrar edirəm, bax, həmin o aparılan xəyanət təbliğatının nəticəsindədir. O dövrdə tutaq ki, ən aktiv olan insan, ən başda gedən insan mən olmuşam. Siz haradaydınız? Mən bütün barikadaları bir-bir gəzmişəm. Yəni, bir-bir gəzmişəm, yəni bütün barikadalar bu hərəkətin idarə eləmişik, rəhbərliyi eləmişik. Yəni, qırğın gedəndə də mən dəqiq yadımdadır. Mən onda Türkiyədən Milli Müdafiə Şurasının qərargahı yaratmışdıq. Yax, 13 yanvarda biz Milli Müdafiə Şurası yaratdıq. Yəni, Milli Müdafiə Şurası niyə yaradıldı bunun zəruriyyətində deyim? Çünki artıq biz xalq olaraq, millət olaraq tam şəkildə tərksilah vəziyyətə salınmış. Əlindən of tüfəngi yığılmış və erməni daşnaqları, amansız erməni-rus birləşmələrdə artıq Qərbi Azərbaycandan bütün Azərbaycanlılar çıxardılıb, bura göndərilib. Artıq Qarabağda bizə kütləvi qırğınlar başlamışdı, kətlər boşaldırırdı, rayonlar boşaldırırdı. Yəni, bütün millətdə axışırdı bizim üstümüzə, hakimiyyəti də bütün şəkildə satqın, yəni bütün o dövrün siyasi hakimiyyəti. Biz millət olaraq məcbur uyduq ki, müdafiəni təşkil eləyək. Yəni, nəyə, kəndimlərim, indi erməni gəlir, ermənin qarşısında biz qasası deyilik ki. Yəni, ona görə 13 yanvarda biz bir mənalı şəkildə Milli Müdafiə Şurasının yaranmasını bəyan etdik və xalqa müraciət etdik ki, bütün millətə, yəni 10 gün müddətində hazırlanırıq, yəni 10 gün müddətində Bakıda hazırlıq təşkilatı işləri gedir, ondan sonra dəstələrə bölünür, Dağlıq Qarabağın sərhəd rayonlarında yerləşdirilir, əsas o ön cəbhədə. Yəni, müdafiəni millət təşkil eləyir. Yəni, buna görə də təsəvvür edək ki, onda artıq biz bunu şey deyəndə ki, artıq xalq özünü, məsələn, 20 yanvarın səranmanın ən böyük səbəblərindən biri də budur ki, artıq bildilər ki, millət o mütəşəkkilliklə, o inamla, o milli birliklə əgər Dağlıq Qarabağa yerləşib biz müdafiəni təşkil etsək, sonradan Dağlıq Qarabağı işğal etmək mümkün olmayacaq. Məhz 20 yanvarda həmin Azərbaycan rəhbərliyinin satqınçılığı nəticəsində Moskva ilə iş birliyi, erməni ilə iş birliyi nəticəsində Azərbaycanı diz çökdürmək planı cızdılar. O da nə vaziyyətdir? Demək, o vaxta qədər axı
Biz tutaq ki, sərhəd məsələsində mən bilinçli şəkildə özü də bilirdik ki, bu proses gedir. Yəni, sərhəddin dağıdılmasını biz çox həssas nöqtəyə saldıq ki, məqsədimiz nə idi? Yəni, bütün dünyanın o vaxtı Sovet İmperiyası çalışırdı ki, Azərbaycanı Ermənistanla, Azərbaycanı toqquşdurmaqla xilaskar rol oynasın ki, yəni, burada tutaq ki, erməni xalqı ilə Azərbaycan xalqı bir-birini qırır, Rus İmperiyası da xilaskar rol oynayır. Anlada bilmirəm. Yəni, dünyada məzlum erməni xalqını, güya vəhşi Azərbaycan xalqı qırır, bundan da Rus İmperiyası gəlib bunu qorumağa. Ona görə 31 dekabrda artıq bu proses gedirdi. Yəni, siyasi cəhətdən, ideoloji cəhətdən, təbliğat cəhətdən biz bilirdik ki, nələr eləyəcəklər. Biz sərhəd məsələsini dağıtmağa getdik. Niyə? Yəni, iki Azərbaycan məsələsini gündəmə gətirək. Yəni, bütün dünyanın diqqətini yönəldək ki, bu Azərbaycan bu ölkə parçalanıb. Yəni, bir millət, biz bir-birin parçalanmış bir millətik, yarımız Sovet İmperiyasının müstəmləkəsi, yarımız İran Üsul İdarəsinin müstəmləkəsindəyik. Anladın bilmirəm, yəni biz Azərbaycan məsələsini artıq biz gündəmə gətirmişik. 88-89-cu ildə, 90-cı ildə Azərbaycan xalqı dünyanın ən mübariz xalqı elan edilib beynəlxalq təşkilat tərəfindən. Bəli, hə, onun müdafiə şurası yaradılandan sonra ki, biz elədik və başladıq bu təşkilatı işi görməyə. Demək, onun üçün də... Və şey, mitiklər gedir, adətən mitikləri biz aparırdıq, tutaq ki, 7-8 ərəfəsində yekunlaşdırırdıq. Ancaq Milli Müdafiə Şurasının mitingi uzandı. Demək, mitik daxı meydanda meydanı biz bir idarə edirik, kütlə meydandadır, biz də istədiyimiz istiqamətdə idarə edirik. Ancaq meydan dağılandan sonra, mitik qutarandan sonra istər-istəməz meydan izdiham dağılır, hələ gedir şəhərə tökülür də. Demək, bunlar planlaşdırmışdılar şeyi. Mayak radiosu, biz mitik gedə-gedə, birdən bəyanat Mayak radiosuna veriliş getirdik ki, güya Bakıda erməni pogromlar başlanıb. Yəni, KQB bunu təşkil eləmişdi ki, burada ermənilər qırğınını yaratsın, Rus ordusunun Bakıya girməsinə bəraət qazandırsın. Hə, bu təxribat gedəndə biz həmin saat başa düşdük ki, artıq mitik dağılmıyıb axı, bunlar gözləyirdilər ki, artıq mitik dağılanda elə bir ki, bu pogromları təşkil eləyəcəklər, bunu da yıxacaqlar əhalin boynuna. Ona görə biz bütün azadlıq radiosu vasitəsilə bütün dünya bəyan elədik ki, bu KQB-nin təxribatıdır və həmin xalqın gücü ilə bütün ermənilərin təhlükəsizliyini təmin elədik. Yəni, o qırğınların qarşısını aldıq və bəyan elədik ki, bunu ancaq Moskva bir təşkil eləyib, məqsəd də budur. Demək, artıq 13-dən 14-dən 15-nə kimi biz Bakını tam şəkildə götürdük nəzarətə. Ancaq bunu fürsətdən istifadə etdik. Nə edək? Bütün erməniləri Bakıdan çıxartdıq. Yəni, bu qısa bir müddətdə Bakıda bir-bir erməni adreslərlə ermənilərin təhlükəsizliyini təmin edərək, yəni o qətlamlara imkan verməyərək, vağzala gətirdik, vağzalardan avtobuslarından, samolyotlarından, qatarla yola saldıq ermənini Bakıdan, ermənindən təmizlədik. Artıq 15-də Qarbasov bəyan elədi ki, Ermənistanla Azərbaycanın sərhəd rayonlarında fövqəladə vəziyyət elan edilir və dağlıq şeydən Bakı ilə Gəncənin isə fövqəladə vəziyyətin elan edilməsini Azərbaycan rəhbərliyinə həvalə edir. Ona görə artıq millət biz barikadalar almışıq. Yəni, şəhərin təzədən fövqəladə vəziyyətdə təzə ləğv edilib. 89-cu ildən ildi yarımdan artıq fövqəladə vəziyyətdə qalıb başı. Bu fikrə görə bütün xalq Bakının bütün giriş nöqtələrində biz barikadalar qurduq. Yəni, onda da Milli Müdafiə Şurasının qərargahı da Səttarxan Zavodunun Mədəniyyət Sarayında biz qərargah yerləşdirir, oradan idarə edirik. Yəni, siz dediniz ki, haradayım? Yəni, o vaxta qədər, tutaq ki, mən bütün barikadaları bir-bir gəzib gəlmişəm, yəni orada təxribat olması, müəyyən istirdilən ruslara qarşı, burada yaşayan rus əhalisinə qarşı provokasiya eləsinlər ki, Azərbaycanı vəhşi kimi göstərsinlər, biz bunların qarşısını aldıq. Mən, demək, təxminən 12-yə 15 dəqiqə qalmış qırğın başlayıb, mən onda qərargahda idim. Səttarxan Zavodun Mədəniyyət Sarayında yerləşdir yanada. Nihat Çətinqaya Türkiyədən zəng eləmişdi. Burada olan şeylərlə bağlı maraqlandı. Mən Türkiyəyə danışırdım. Türkiyə ilə danışırdım. Yəni, Türkiyə ilə mən telefonla danışdığım və vaxtda atəş səsləri başladı. Yəni, artıq mən telefonu yarım çıx kəstim, çıxdım bayraq. O vaxt Milli Müdafiə Şurasının üzvlərinin fəaliyyəti sizi qan edirdimi? Yəni, onların arasında hakimiyyəti işləyənlər var idi mi? Yox, Milli Müdafiə Şurasının artıq Xalq Cəbhəsinin idarə heyətində var idi. Xalq Cəbhəsinin idarə heyəti tamamilə başqa idi. Əslində, biz elə bil ki, Milli Müdafiə Şurasının yaranmasında ən böyük səbəblərdən biri də o oldu ki, yəni, biz o KQB-nin agenturasını oyundan kənar vəziyyətə saldıq. Yəni, Milli Müdafiə Şurasının yaratmaqla. Xalq Cəbhəsi artıq öz fəaliyyətini rəsmən dayandırmışdı. Yəni, bütün fəaliyyətini vermişdi Milli Müdafiə Şurasına. Milli Müdafiə Şurasında da Xalq Cəbhəsi İdarə Heyətindən Etibar Məmmədov, Rəhim Qazıyev,
Əbülfəz bəy, Xalq Cəbhəsinin sədri. Bir də mən artıq Xalq Cəbhəsinin idarə heyətindən onda istifa vermişdim. Yəni bu sərhəd hadisələrindən qabaq 88-in noyabr ayında, 89-un noyabr ayında artıq Xalq Cəbhəsinin idarə heyətindən istifa vermişdim. Hə, bir də Xalik Bahadır, Fuad Ağayev onlar Milli Müdafiə Şurasına salınmışdı. Sadəcə Milli Müdafiə Şurası qısa bir müddət, 13-ündə yarandı, 20-sində qırğın oldu. Yəni cəmi bir həftə fəaliyyət göstərdi. Ona görə Milli Müdafiə Şurasının əslində Milli Müdafiə Şurası əgər təsirsiz bir şey olsaydı, o boyda Sovet ordusunu bura salmağa ehtiyac yox idi. Əslində Milli Müdafiə Şurasının o başladığı götürdüyü xətti əzib beşikdəkən boğmaqdan ötürü Bakıda fövqəladə vəziyyət yaradıldı və o qırğınlar törədildi və qırğınlar törədiləndən sonra bir növü biz neytrallaşdırdıq və həmin təkrar ondan sonra o agentura yenidən reklam edildi, çıxardıldı meydanlara. Yəni bütün antitəbliğat yönəldi qırğının günahkarı kimi, səbəbkarı kimi, xüsusilə mənim adıma hətta qırğından 15 dəqiqə əvvəl 18 yerdə mən istinak materialları var. Maraqlansanız jurnalist tədqiq aparın, maraqlansanız görəcəksiniz. Təsəvvür eləyin ki, 18 yerdə eyni vaxtda deyilir ki, güya Neymət Pənahlı gəldi, cəmaata dedi ki, gözləyin sizə silah verəcəm, gözləyin, nə bilim, güya İsa bəylə Əbülfəz bəy gəlibdir, deyibdir ki, qırğın olacaq, dağılın, gedin, gələcəklər, qıracaqlar. Mən də gəlmişəm, demişəm ki, bunlar satqındır, qorxmayın, gözləyin sizə silah verəcəm. Yəni, belə bir fakt olmuyub. Ən azı bilsən, millətin, məsələn, o mən bir şeylə, biri var, çox hiləgərcəsinə aldadırlar milləti. Biri var, o qədər primitiv şəkildə aldatdılar ki. Bir anlığa heç kəs düşünmədi ki, Neymət Pənahlı qurt qapısı hara, Səlyan kazarmasının yanı hara, Sumqayıt yolu hara, aeroport yox. Eyni vaxtda bu adam necə hər yerdə görünüb? Ya, demək, nə iniblər? Yəni, qırğın olacaq. Qırğının cinahını kimisə boynuna yıxmalıdırlar axı. Yəni, ona görə bütün antitəbliğatlı qruplar, mən meydanda 13 yanvarda, əslində fakt olub, bu silah məsələsini mən bu günə qədər imkan verməyiblər, deyiləmi? 13 yanvarda mən meydanda demişəm ki, əslində xalqa müraciət eləmişəm ki, biz tərk silah durumdayım. Və fikrim də bu da bu günləri o Milli Müdafiə Şurasının mən o videosunu yükləmişəm YouTube-a. Yəni indiyə qədər bizim imkanımız yoxdur. Yəni bu günə qədər tutaq ki, mənim 20 yanvarda indi siz də o sözü deyirsiniz. Məsələn 20 yanvarda biz şəhidlərin dəfinindən tutmuş, bütün gecəni biz meydanlarda olmuşuq. Şəhidlərin şəhidlər xiyabanının seçilməsindən tutmuş, dəfin mərasiminin təşkilindən tutmuş, Xalq Cəbhəsi İdarə Heyətindən mən olmuşam, Rəhim Qaziyev olubdur. Yəni əvvəldən axıra bunu təşkil eləmişik. Məsələn şəhidlər xiyabanını orada salma gecə ilə bütün şəhidləri aparıb bəzi çoxunu basdırmışdılar. Yəni o vaxt elə bir ki Rus ordusu girdi, qırğın oldu. Bunların təsəvvüründə nə idi? Bunların təsəvvüründə o idi ki, Sovet imperiyasının rəhbərlərində, bizim milli satqınlarında təsəvvüründə o idi ki, girəcəklər, qırğın olacaq, indi 100 nəfər, 200 nəfər öldürəcəklər, qalan millət də qaçıb gizlənəcək, ortada olan da o rəhbərləri də tutacaqlar, indi bununla da millət də qorxusundan meydana çıxmayacaq. Yəni, bunların xəyalları qırıldı. Mən şəxsən təkrir edirəm, o hadisənin bütün incəliklərinə qədər rəhbərlik etmiş adamam, bütün incəliklərini bilirəm. Yəni, meydanda qırğından əvvəl, maksimum olardı 250-200 min arasında insanlar bütün barikadalarda. Ancaq qırğından sonra milyonlar töküldü meydana. Yəni, bir addım millət geri çəkilmədi. Mən o fikir yox, sizin sualınızı yayınmaq kimi çıxmasın, mən sadəcə daha geniş əhatəli cavab vermək üçün deyirəm. Mən atəş olan kimi çıxdım bayrə. Çıxdım demək, ən böyük izdiham Milli Müdafiə Şurasının qərargahında idi. Demək, Çapayev Təbriz küçəsindən aşağı ta o indi Heydər Əliyev mərkəzi ki tikilibdi, yəni o at idman şey var. Oradan ta Çapayevə qədər izdiham millət iynə atsan yerə düşməz. Yəni bu durumdadır. Təsəvvür eləyin ki, qırğın başlayıb, göydən də məsələn yerdən alov yağır. Nə qədər eləmişik ki, insanlar acizə divarın dalına keçsin, yəni bir maşın dalına keçsin, bir addım insanlar yeri çəkə bilməmişik. Bir addım insanlar geri çəkilməyib. Təsəvvür eləyim ki, hər tərəfdə qan axır, ancaq təsəvvür eləyim ki, o can verən, can üstə olan insan, vırılan insan bizim taleyimizdəki, Neymət, siz çıxın, sizi öldürəcəklər, bu hərəkət yarım çıxalacaq. Təsəvvür eləyim ki, 3 saatdan artıq mən orada çalışmışam, bir addım insanları geri çəkə bilməmişik.
Yəni məcbur qalıb qırğın dayandırılıb. Hə, ondan sonra da biz oradan elə bir şey qərargahdan sonra bütün insanlar mərkəz komitənin qabağına, demək bir dənə hücum olmamışdı, əsas insanlar izdiham oraya yerləmişdi. Parlamentin qabağında da var idi. Yəni oradan sonra da elə bir şey artıq qırğın dayandırılıbdı. Yəni gördülər ki, insanlar geri çəkilmir. Yəni bir addım da geri çəkilmədi. Orada elə bir şey tələb eləmişdilər ki, onlar hərbiçilər axırda şey atəşi kəsdilər. Yəni miting iştirakçılarının orada toplaşan kütlə ilə dialoqa girdilər və orada tələb eləmişdilər ki, məsələn, mənim istəmişdilər ki, bir neməti verin bizə. Bir də Raykomun binasına yol istəmişdilər ki, yəni biz qabağı kəsək ki, orada Nərmanov olan Raykomun binasını tutmalı idilər, keçməli idilər ora. Yəni o sözü eşidəndən sonra orada cəmaət elə bir şey miting şeydə miting iştirakçısı demək olmaz. Yəni meydanlarda bu milli azadlıq onda mübarizə aparan insanlar da orada yığışan insanlar. Yəni oradan məcburən mənim maşına basıb çıxardıblar. Ondan sonra da demək biz təsəvvür edək ki, Ali Sovetin ətrafında bir yerdə şey elədik, yerdə yerləşdik və başladıq ondan sonraki şəhidlərin dəfn mərasimini təşkil eləməyə. Aydın. Yəni gecə ilə təkrar edirəm, aparıb şəhidləri dəfn eləmişdilər ki, ayrı yerdə ki, yəni onda nə gətirəm? Demək artıq rus ordusu girdi, qan tökdü, millət geri çəkilmədi. Kommunist rəhbərliyası iflas olubdu. Bir dənə molla komandası yaratmışdılar ki, yəni tapşırıq vermişdilər Allah şükürün rəhbərliyin altındakı, yəni bunu elə iftirsinlər, elə dəfin kəsim eləsinlər ki, millət bir araya gəlməsin. Biz bunun bütün qarşısını aldıq və şəhidlərin elə yerləri oldu ki, məsələn, Fəruzə İlhamı dəfn eləmişdilər. Biz təzədə məzarlardan qəbirləri çıxartdıq, insanları çıxartdırdıq. Gətirdik Azadlıq meydanına və həmin Şəhidlər xiyabanında, təsəvvür elə Şəhidlər xiyabanının yerini seçmək, birisi də indi mart qırğınları var idi bizim o, orada vaxtı ilə şəhidlər olmuşdu, sonra oranı bizim şəhidliyi silmişdilər, Dağıstı Park, Kirov Parkı elan eləmişdilər. Yəni onu biz bildiyimizə görə məcburən axırda məsələn çox ciddi şəkildə, məsələn niyə 20-sində dəfn olunubdu, 20-sində qırğın olub, niyə biz 21-ində dəfn eləmədik, 22-sində elədik? Yəni çünki bu iki gün demək olar ki, amansız mübarizə gedibdir ki, yəni hakimiyyət imkan verməsin. Axır son olaraq 26-lar rayonunun 26-lar bağında razılaşdırmışdılar ki, şəhidlərin dəfn edilmə imkanı versinlər. Biz bir göstəriş verdik həmin yerdə, heç bir hakimiyyətin hesablaşmadan şəhidlərə qəbirlər qazıldı. Qəbirlər qazılandan sonra artıq bunlar məcbur oldu, hakimiyyətdə razılıq verdi. Tam yəni şəhidlərin dəfnindən sonra bütün şəhidlərin dəfnini mən idarə eləmişəm. Şəhidlərin dəfnindən sonra 4 saat meydanda miting keçirmişəm və bunların hamısında video kasetləri məndə var. Siz özünüz demişdiniz ki, həbsdən çıxandan sonra həmin videoları internetə yükləyəcəksiniz, ictimaiyyətə çıxmayacaqsınız. Qısaca deyin ki, niyə olmadı? Niyə? Yox, yükləmişim artıq. Artıq bəli, bəli. Milli Müdafiə Şurasını yükləmişəm. İndi 20 yanvarın o dəfn mərasimi ilə çeynəndə bax bu günlərdə gedəcək. İndi Əvəz bəy ilə biz müsahibə götürmüşük. Həmin netlərdə mən vermişəm Əvəz bəyə ki, o netləri veriləcəkdir deyə. Yəni təsəvvür eləyin ki, 27 il keçir. 27 il keçir. Ən azı baxında məsələn meydan ən kütləvi tədbir olubdu meydan hadisələri vaxtı mitikdə. Ancaq şəhidlərin dəfnindən 4 milyondan artıq insan iştirak edib. Görün, 4 milyon insanın gözünün qarşısında baş verən prosesi bunlar necə təhrif eləyir, necə millətin şuuruna yeridiblər ki, həm də Nemət Gürgüyən milləti qırğına verdi, qaçdılar, gizləndilər, çıxmadılar. 27 ildə, bax mən həmin video kasetlərini verəcəm sizə, bütün Azərbaycanda olan televiziya kanallarının hamısına mən o kasetləri vermişəm. Ancaq bir dənə bizim kölgəmizi də göstərmirlər ki, bir dənə yalandan Allah şükürün şəkilini göstərirlər orada. Deyək ki, Allah şükürdən başqa heç kəs olmayıbdı. Bizim də əleyhimizə təbliğat aparmaqdan ötürü deyirlər, bəli, bunlar milləti qırğına verdi, qaçdı, gizləndi. Məsələn, bir epizodu mən deyim xüsusilə, heç vaxt yadımdan çıxmaz. Təsəvvür edirəm ki, bizim həqiqətən də o vaxt indi Milli Azadlıq Hərəkatında iştirak edən insanlar, yəni bizi qoruyurdular da, yəni biz ölərik neyməti tək qoymarıq, millət elə belə milyonlar bunu deyirdi. Yəni bizim həyatımızdan narahat idi fəallar. Məsələn, bu qərara gəldilər ki, biz şəhidlərin dəfninə çıxmayaq. Yəni bizi həm öldürə bilərlər, tuta bilərlər. Təsəvvür elə ki, bəyin şoförü işlədi, Xəlil o taksi şoförü idi, sonradan elə ki, Əbülfəz bəyin şoförü işlədi prezident olan vaxtda. Təsəvvür elə ki, silah çəkdilər bizim silahdaşlarımız ki, biz özümüzü öldürəcək əgər biz çıxsaq. Yəni bizim şəxsən mənim Rəhim bəyin taksi şəhidlərin dəfninə çıxmağına millət narahatdır ki, yəni bizi öldürəcəklər, tutacaqlar, proses dayanacaq. Mən təkrar eləyim. Orada dedim ki, əgər başa düşün ki, birinci izah elədim, nə qədər izah elədim ki, biz çıxmalıyıq, arada silah çəkdilər ki, biz özümüzü öldürəcəyik, əgər siz çıxsaz. Dedim, bilin, əgər mən Nemət Pənahlı, ya Rəhim bəy, biz bilsək ki, çıxacaq şəhidlər xiyabanına çatan kimi bizi öldürəcəklər, biz yenə də çıxmalıyıq. Bizim burada çıxmamağımız
Bizim burada bu prosesdə iştirak etməməyimiz milləti mənən öldürər. Biz də bir insanıq, biz də bu savaşı biz başlamışıq. Bu yolda ölüm də var, zindan da var, hər şey də var. Mənim qanım şəhidlərin qanından artıq deyil. Yəni biz çıxıb ölmək də olsa çıxmalıyıq. Təsəvvür edin ki, getdik Rəhim bəycinə axırda razılıq qərarı qoyulanda Rəhim bəycilə Rəhim bəy evində vəsiyyət eləyib çıxıb. Vəsiyyət eləyib çıxıb ki, biz çıxırıq. Yəni biz bilirdik ki, çıxanda yəni ölümü gözə alıb o şəhər eləmişik. Ancaq təkrar edirəm, 27 il üstündən keçir, bütün o video kasetləri gizlədirlər, milyonlarla izdihamı götürürlər, bizim kölgəmizdə göstərmirlər. Xaqçəvən indi yenə yaşlı nəsir bilir yalan deyirlər. Çünki orada iştirak edən insanlar hər şey gözün qarşısında olub. Bunları aldatmaq mümkün deyil ki. Ancaq gənc nəsili aldatmağa, çaşdırmağa nə var ki? İndi təkrar edirəm, mən o videoları qoymuşam. Bax bu şeylərdə YouTube-u izləyin, verəcəm. Tamam, dəfn mərasimi də orada var, dəfindən sonrakı mitik var və şeylərin xüsusilə mən bir şey vurğulamaq istəyirəm. Yəni bizim gəmicilərin bax o dövrdə, yəni bu mülkü gəmilərin şaya yayıldı ki, hərbi gəmilər şeyləri meyitlər aparırlar Narcidan asında batırmağa, o gəmilər bütün hərbi gəmiləri aldılar mühasirəyə. Yəni bütün dünya səviyyəsində Azərbaycanın barikadasının yaradılması gəmilərdə oldu. Yəni o Kərəm kapitan var idi orada, onun rəhbərliyi altında. Yəni bütün oltumlatımlara baxmayaraq onlara hərbi gəmilərə yol vermədilər. Axırda o hərbi gəmilər orada atəşə tutdu, gəmiləri darmadağın elədi, çıxdı. Yəni bu millətin əli silahsız, yəni mülkü gəmi ilə hərbi gəmiyə qarşı qoymaq dünya tarixində yoxdur. Yəni bu millətin bu şəkildə mübarizə ruhunu bilinçli şəkildə, şuurlu şəkildə, düşünülmüş şəkildə öldürməyə xidmət edirlər. Mən ən azı 5-6 ildir də cəmiyyətdən təcrid edilmişəm. Bu gün şəhidlər xiyabanına getdim, mənim üçün paramparça oldu. Mənim üçün paramparça oldu. Yəni şəhidlər xiyabanında demək olar ki, ilkin o 4-5 il mən olduğum 1/100 qalmamışdı. Yəni əhalinin o dövrdə münasibəti ki, yəni səhərdən başlayırdı şəhidlər xiyabanına ziyarət, saat 5-ə qədər davam elirdi, keçmək mümkün deyildi. Yəni bu günləri bu dəhşətli bir göstəricidir. Artıq şəhidlərinə münasibət artıq bu vəziyyətə gətirib. Niyə? Çünki milləti bir düşünülmüş şəkildə, planlı şəkildə, sistemli şəkildə gecə gündüz millətin milli ruhu öldürülür, mindir düşüncə öldürülür. Millət vətən uğrunda mübarizə aparan insanlar siyasi cəhətdən, mənəvi cəhətdən hər mənada məhv edilir. Sanki Sovet imperiyasının bizdən qisasını alırlar. Son olaraq soruşum. Suallarımız çox idi, sadəcə vaxt qalmadı. Son olaraq soruşum. Bu günlərdə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Dağlıq Qarabağ məsələsi Azərbaycanın daxili işi deyil. Sizcə Azərbaycan hakimiyyəti bu kimi təhdidlərin qarşısında dura biləcəkmi? Yoxsa hakimiyyətdə Rusiya yanlarının olduğu da heç kəsə sirr deyil. Bir çox ekspertlər bunu vurğuluyurlar dəfə-dəfə. Yoxsa biz artıq Dağlıq Qarabağın itirilməsi ilə barışmalıyıq? Bilirsiniz, biz, məsələn, Milli Azam, mən əminəm ki, çünki milyonlarla, yəni bu 3-5 nəfər adam olmayıb deyiləyəm, mən bu millətin ruhunu bilirəm, mən bu millətin hansı mübarizə imkanları olduğunu bilirəm və inanıram. Biz tutaq ki, Milli Azadlığına mübarizə aparırıq, öz haqqımız tapdalanır, buna göz yuma bilirik. Övladlarımızın haqqı tapdalanır, buna susa bilirik. Millət xatirinə, vətən xatirinə, dövlət xatirinə bütün bu çilələrə dözə bilirik. Ancaq vətən millət anlamı gələndə mənim zərrə qədər şübhəm yoxdur ki, 88-ci ilin meydan hadisəsindən və 20 yanvar hadisəsindən daha möhtəşəm bu millət iradə qoyacaq meydana. Nə milli satqınlar o cür düşünməsin ki, bəli, düşünülmüş şəkildə ki, milləti ruhdan salıblar, indi yenidən az qalırlar Rus imperiyasının bərpa etmə. Ayaz Mütəllibov kimi satqına gətirib burada Azərbaycanın, mən Milli Azadlıq Hərəkətinə rəhbərlik etmişim insanım. Mən bütün insanların hamısını tanıyıram. Təsəvvür elə ki, o vaxtı tutaq ki, bizə Milli Azadlıq Hərəkətini ləkələməkdən ötürü mən əsasən şər atdılar ki, tutaq ki, Neymət Pənahlı Heydər Əliyevin adamıdır. O vaxtda Heydər Əliyev Moskvadan vəzifədən uzaqlaşdırılmış deyə Qarbaçovun göstəricisini təzyiq edirdilər. Həmin milli satqınlar xalq hərəkətini ləkələməkdən ötürü bizim adımızı seylədilər, Heydər Əliyevlə bağladılar və Heydər Əliyevə qarşı da heç bir əxlaqa, mənəviyyata sığmayan şərəfsiz bir təbliğat apardılar. Yəni Azərbaycan milli mübarizəsini çevirdilər iç savaşına. Yəni bu adamlar bu günləri yığışıb hakimiyyətin başına, bu günləri hakimiyyəti alıblar hələ və biz olmuşuq dövlətin düşməni, Heydər Əliyevin düşməni, bu milli satqınlarda olubdur dövlətin şeyi. Ya bunlar bilinçli şəkildə aparıb, bunlar təsəvvür eləyirəm ki, bir nəfər adam yoxdur ki, bu milli azadlıq hərəkətində haqqı olsun və gecə gündüz bütünlükdən bilinçli şəkildə, şuurlu şəkildə, məsələn, Allah Ayaz Mütəllibov bu xalqın qanının içində, şəxsən o bir epizodu deyirəm, 18-də demək Moskvadan nümayəndələr gəlmişdi, Pirkovanovun rəhbərliyinin altında, 17-si, 18-i, 19-u biz görüşdük və
həmin görüşdə bunlar çalışdılar, məsələn, Bakıda fövqəladə vəziyyətdən getməyindən gedirdi. Artıq görüşəndə Vəzirov yox idi. Artıq Vəzirov içdən götürülmüşdü. Demək, Azərbaycan rəhbərliyindən Pirmakov şey idi, Palyaniska idi, yəni Rus, ikinci katib, Telman Oruzov idi, bir də Ayaz Mütəllibov idi. Bu Moskvadan gələnlərlə bizlən Mərkəzi Komitətin görüşlərində. Yəni, mən danışıqdan hiss elədim, tutdum ki, artıq Vəzirov yoxdur, Moskvadan gəlib də, ölkənin başçısı yoxsa çıxarılıb da. Burada danışıqdan başa düşdüm ki, Ayazı qoyacaqlar. Yəni, Pirmakovun Ayazla münasibətindən başa düşdüm ki, Ayazı qoyacaqlar. Şəxsən mən həyatımda özümə bağışlamadığım səhvimi deyirəm. Həmin vaxtı mənim imkanım var idi ki, mən orada əl attım ki, bunları Girov götürəm. Yəni, Moskvadan gələnlər başa düşürdü ki, nəsə hazırlanır da, planlar hazırlanır ki, Azərbaycanın qanı içində boğmağa. Və mənim üstümə açıq deyirəm, silah var idi və eyni zamanda da 4 dənə də qumbara var idi. Mən planlaşdırdım ki, qərara gəldim ki, bunları Girov götürək. Yəni, Pirmakovu Moskvadan gələn və o cümlədən Ayaz Mütəllibovu, Telman Oruzovu, yəni bu mərkəz komitənin işçilərini Girov götürək. Və Rəhim bəyin də üstündə silah var idi. Rəhim bəyin də üstündə silah var idi. Mən özüm bütün bir anlıq olsun da belə gözümün qarşısından keçirdim ki, mən bunları öldürəcəmsə, tutacamsa, nə olacaqsa, mənə olacaq da. Yəni, burada Rəhimin də üstündə silah var, o da ona bir də təhlükə olmasın deyə. Mən bilinçli şəkildə qəsdlə vəziyyəti gərginləşdirdim, Pirmakovun üstünə hücum çəkdim ki, bütün cinayətin başında siz dayanmışsınız. Komünist partiyası mafiyadan ibarətdir, bütün xalqların, erməninin də düşmənisizsiniz, rusun da düşmənisizsiniz, Azərbaycanın da düşməni məhz komünist partiyasıdır və siz rəhbərlərsiniz. Yəni, mən vəziyyəti bilinçli şəkildə gərginləşdirdim, siqaret çəkmək adı ilə əsəbi durdum, çıxdım bayra, Rəhimi çağırdım bayra, görüşə. Oradan Rəhimdən silahı almaq istədim və Rəhimdən silahı götürüb, yəni məqsədim bu idi ki, bunları Girov götürəm. Ki, bunun qının qarşısını almaqdan ötürü. Rəhim bəy orada mənə yalvardı ki, bəy, qadan alın, başa düşdü ki, neyinirəm mən silah istəyəndə. Dedi, qadan alın, qurban olun, burada gəlib qırğın olacaqlar, günahın yıxacaqlar sənin üstə, bunu eləmək olmaz. Bunu eləmək olmaz. Yəni, orada Rəhim mənim bir növ iradəmi sındırdı, məni bu fikrimdən daşındırdı. Oradan qısa deyirəm, Ayaz Mütəllibovu eləyəndə biz görüşdük. Çox sərt şəkildə mən buna tam irəli sürdüm ki, mən dedim, başa düşürəm ki, sənin Moskva qoyublar bura. Nə plan qurmuşsunuz 18-i? Nəsə, oradan razılaşdıq, Telman Orucov, Ayaz Mütəllibov, Rəhim Qaziyev. Getdik, Ayaz Mütəllibov baş nazir işləyirdi. Ayaz Mütəllibovun kabinetinə. Təxminən gecə saat 2-yə qədər bir söhbət elədik. Biz buna dedik ki, yəni sən elə hesab eləməyin ki, Bakıda qırğın törədəcəksiniz, burada Vəzirov gedəcəksiniz, hakimiyyətə gələcəksiniz, xalqın qanun üstündə hakimiyyətə gəlib bu xalqı idarə eləyəcəksiniz, bunu biz sizə bağışlamayacaq. Əgər siz doğrudan da vəzifə bu qədər vəzifə hərisəsinizsə, biz demirik ki, siz hərəkətə rəhbərlik eləyin. Bax, Pribaltikada da Milli Azadlıq Hərəkətinə komunistlər rəhbərlik eləyir, yəni dövlətin başında olan adamlar rəhbərlik eləyir, erməni hərəkətinə də erməni komunist partiyası rəhbərlik eləyir. Sizin ləyaqətiniz yoxdur buna rəhbərlik eləyəsiniz, heç olmasa bizə mane olmayın. Gizlin şəkildə siz ən azı xalqın bu gücündən istifadə eləyin. Bizə mane olmayın, biz Qarabağın müdafiəsini təşkil eləyək. İmkan daxilində siz bizə texnika verin, silah verin, maddi köməkli eləyin ki, biz xalqın gücü ilə bu müdafiəni təşkil eləyək. Təşkil edib qutarandan sonra da Qarabağ məsələsini həll eləyəndən sonra mən çıxıb meydanda deyəcəm ki, tutaq ki, Ayaz Mütəllibov bizə gizlin dəstək veribdir, bu millətin ləyaqətli oğludur, yəni xalqa sizə rəğbət yaradacaq. Təsəvvür edirsiniz, saat 2-yə, 3-ə qədər bizə söz verdilər ki, eləyəcəyik. Nə qədər çalışdıq ki, olmasa bizə bir dənə informasiya versinlər ki, Moskva nə edir, burada fövqəladə vəziyyətlər olacaq, qırğın olacaqdır, nə dandılar, bir dənəsi bizə informasiya vermədi ki, acizə burada qırğın olacaqdır. Əksinə, bizi allatdılar, arxayın elədilər ki, heç bir qırğından söhbət gedə bilməz, biz imkan vermərik, biz başqa fövqəladə vəziyyət yaratmasına şərait yaratmarıq. Halbuki əvvəlcədən demək, hospitallar da boşaldılıb, xəstəxanalar boşaldılıb, bütün rəhbərlik istisnasız qırğın olacağını bilirdilər və bunların imzası ilə Rus dəvət edilirdi burada Azərbaycan qanısında boğulmağa. Yəni, indi bu satqına gətirib şey ayırıblar, maaş ayırıblar, axran ayırıblar. 20 il getdi, oturdu Moskvada ki, gözlədi ki, 20 il getdi Moskvada oturdu ki, Azərbaycanın müstəqilliyi gələcək, Rus təzədən Azərbaycanı işğal eləyəcək, bunu gətirəcəklər bura. Gözlədi, olmadı. Azərbaycan müstəqilliyi möhkəmləndi. İndi də gətirib bura vəzifə təyin eləyiblər, pensiya ayırıblar, maşını ayırıblar. İndi bu sərsəm bu günlərdə Azərbaycan müstəqilliyinə əleyhinə şey eləyir. Bu günlərdə bunlar Rusun yenidən qayıtmasını, SSR-in dağılmasının xifətini eləyirlər. Yəni bunlar bu qədər ləyaqətsiz insanlardır. Və istəyirlər də ki, bizi günahlandırırlar ki, 20 yanvardan bəri bir müzə eləyirəm. Ən çox əleyhinə antitəbliğat aparılan insan mənəm. Mən
Bütün milli hərəkətdə iştirak edən adamlara da qara yanvar dedilər, faciə dedirtdilər. Mən yeganə insan olmuşam ki, şəhidlərin dəfn günü demişəm ki, şəhidim mübarək, ey Azərbaycan xalqı. Bugün imperiyanın dəfn günü milli şəhidliyimizin doğum günüdür. Qəzam mübarək. Bu hadisədən sonra bu imperiya burada yaşaya bilməz. Yəni, mən şəhidlərin dəfn günü bunun qələbə olduğunu, bunun Azərbaycan tarixində qərnəvanlıq səlnaməsi olduğunu demişəm. 27 ildə bütün mətbuat vasitəsilə mənə hücum eləyiblər, buna qara yanvar dedirdiblər, faciə dediblər ki, mən də dilimdən çıxartsınlar ki, bu faciədir. Biz səhv eləmişik. Nə bir millətin tarixində mən dəfələrlə demişəm, bir millətin istiqlalı yeri yoxunda 100 nəfərin, 1000 nəfərin, 1000 nəfərin, 10 min nəfərin ölümü faciə deyil. Faciə millətin qulluqla, köləliklə, zülmlə, istismarla razılaşmasıdır. Faciə bütün Azərbaycanın şəhərlərini işğalçıların heykəlləri ilə doldurmuşlar. Kirovun, Leylinin, Marksın, Şamiyanın. Yəni bir millətin tək Bakı. Nə? İndi durum fərqli. Bir ən azı bəli, indi Şamiyan heykəli var Bakıda. Şamiyan törtökündüləri qalıb. Bəli, şeylər var. Şamiyan törtökündüləri qalıb. Şamiyan bacısının uşaqlarıdır indi Azərbaycan başını oynasanlar. Yəni, burada təsəvvür elə ki, biz həmin Şamiyanların heykəllərini götürdük, Şirovların heykəllərini götürdük. Bütün Bakının xəritəsini çəkin, keynə küçələr baxın. Əmiryan, Lalayan, bütün Bakı ermənilər işğal eləmişdi. Bütün Bakının küçələri erməni adları idi. Rus adları idi, İngilis adları idi, Yahudi adları idi, Rus adları idi. Və bütün miflərimiz də kim idi? Markus, Leylin, Şamiyan. Yəni, biz bu mifləri dağıtdıq. Bəli. Yəni, buna görə də bunlar bunun nəyin qisasını alırlar bizdən? Nəyin qisasını alırlar bizdən? Bu dəfətən bu müstəqilliyin bəhrəsini yeyirlər. Bəli, bizim səhvimiz oldu ki, bizim günahımız, səhvimiz oldu ki, həyatımız bahasına gecə-gündüz ölümlərdən keçdik, zindanlardan keçirdik, ölkəni Rus imperiyasından qutardıq, müstəqilliyə nail olduq, hazırdan hazır gətirdik, verdik keçmiş komünist quldurlara ki, gəlin bizim anamızı ağladın. Gəlin bu millətin, müstəqilliyi bu millətə haram eləyin. Müstəqilliyə artıq buna, bu millətin dövlətinə, bayrağına nifrət elətdirin. Yəni, bundan söhbət gedir ki, bugünkü vəziyyətdə təkrar edirəm, onların bəli cəsarət çatmalıdır. Dünya tarixində olmayıb ki, bir millətin istiqlalı uğrunda savaş aparan şəhid olsun, ona rəhbərliyə eləyən xain olsun. Yəni, biz, məsələn, mübarizəyə qalxın, indi biz sabahlar tutaq ki, qalxırıq, bir anlıq təsəvvür, anormallığın dərəcəsinə bax, düşüncəsinə bax, bizim millətinə bax. İndi biz qalxırıq, tutaq ki, sabahları Qarabağa müharibəsi apardıq. Müharibəyə girən, ölməyə girir, öldürməyə girir. Sual verirəm. Yəni, biz öndə o gedəndə, biz ermənini oradan gedib düşməni öldürməyə gedək qəhrəmandır. Yoxsa gedib elə boyun sürüsü kimi ölməyə gedirik biz, öldürməyə gedirik. Milli azadlıq uğrunda mübarizə aparan insanlar öldürməyə qalxır, ölməyə qalxır. Ölüm də var, təbii ölümü qəbul eləyir, çıxır. Ancaq biz demək, Qarabağda gedək, döyüşək, elə bir anlıq təsəvvür edin ki, döyüşək, ölməyənlərini də tutaq yaxasından ki, sən niyə ölməmsən? Yəni, 20 yanvardan bəri təsəvvür edirlər, nimət niyə ölmədi? Təsəvvür edin ki, mənim indi o Quran ayəsi var, bunu dəfələn deyir, İn yənzir kümüllahi deyir, fələ qalib ələkum. Hər kəsə ki, Allah kömək olsa ona qalib gəlmək olmaz. Allahın verən canı Allahdan başqa kimsə ala bilməz. Təsəvvür edin ki, o həmin atəşdə özdə yanan mərmiləri idi. Mən mərmi girmişdi, puşlatımın içində fırlanmışdı, yamışdı, ancaq mənim bədənimə cızıq da düşməmişdi. İndi mən gev özümü öldürməli idim ki, mən niyə ölmədim? Yəni, mən onun qisasını almalıyam. Ona görə onlar o sözləri deyirlər ki, çünki bilirlər ki, yenə də bu millətə bu divan eləyənlərdən o şəhidlərin qisasını alsaq biz alacaq. Almasaq, o şəhidlərin qanı batacaqdır. Tamam. Ona görə milləti köklüyürlər, bizə milli azadlıq uğrunda mübarizə aparan adamlar, Atatürkdə təsəvvür edir, Çanakkala savaşında 250 min şəhid olub. Atatürk göstəriş verib ki, mən sizə ölməyə əmr edin. Deyirlər ki, komutanım, irəni gedən ölür. Deyir, mən sizə ölməyə əmr etdim, sağ qalmağı yox. Yəni, biz bu mübarizədən demək, sağ çıxanlarımız, şəhid olub, sağ çıxanlarımız, qazilərimizi, Qarabağ qazilərini rəzil günə salıblar. Milli azadlıq uğrunda mübarizə aparan insanlar ittiham edirlər ki, siz niyə ölmə? Bəs satqınlar, siz niyə ölməmişsiniz? Siz vətəni satmışsınız, ey? Siz vətəni satdınız, əsrin əvvəllərində kommunistlər vətəni satdı, müstəqilliyə xəyanət elədilər, vətəni satdı. 70 il bu xalqı qul çölə vəziyyətində işlətdiniz. Rusun qabağında oynatdınız. İndi də bu ölkə müstəqil olubdur. Bu ölkənin müstəqilliyində bu millətə haram eləmişsiniz.
Bu millətin düşünən bütün insanların ölkədən didərgin salmışsınız. Milli azadlıq uğrunda mübarizə aparan insanları öldürdüyünüzü öldürmüşsünüz, türməyə saldığınızı salmışsınız, gündəlik çörəyə möhtac eləmişsiniz. Siz utanmırsınız hələ bu cəmiyyətin içərisində çıxırsınız. İndi Ayaz Mütəllibov götürüb bizi ittiham edir ki, bu qırğını eləyən milli azadlıq uğrunda mübarizə aparanlar günahkardır. Bəli, mən fəxr etmişəm və bu gün də fəxr edirəm ki, məhz o hərəkətlərə rəhbərlik eləmişəm. Və bu cür milli azadlıq hərəkatına rəhbərlik eləmək üçün ancaq qürur duyuram. Ancaq şərəf duyuram, ancaq bir də, yox, 1000 dəfə də təkrar olsa, çünki mən dəfələrlə demişəm ki, mən dərsimi Cavad xandan almışam. Gəncənin bir qapısı var mənim meydimin üstündən deyən. Yəni, bu ölkənin üzərindən başın üstündə fəlakət alsa, mənim həyatımda elə bir şey yoxdur ki, o yolda qurban verməyə təsəvvürümə gətirməyim. Tamam. Bəli. Ona görə də əmin ola bilərsiniz ki, narahatçılığa dəyməz. Yəni, bu ölkənin müstəqilliyini heç kəs də bir daha əlindən ala bilməz. Və heç bir beynəlxalq güc, heç bir qüdrət bu xalqı artıq bu müstəqillikdən məhrum edə bilməz, bu dövlətçilikdən məhrum edə bilməz. Təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Dəyərli Kanal 12 izləyiciləri, bu dəfəki qonağımız Milli Azadlıq Hərəkatının rəhbərlərindən olan Neymət Pənahlı idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.